Esselamu aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah-u Teala günümüzü, gecemizi xeyli bərəkətli eləsin. Uca Allah-u Teala dualarımızı qəbul eləsin. Uca Allah-u Teala bizleri bağışlasın, əff eləsin. Uca Allah-u Teala bizleri xoşbəxt eləsin bu dünyada. Bu dünya sıxıntılarından Uca Allah-u Teala bizi xilas eləsin, uzaq eləsin. İbadallah, ey Allah'ın qulları, təzəvvədu lirrahil. Həqiqətən də bir insan ahirət üçün hazırlaşmalıdır. Fəqat dənətir əcəl, əcəllər yaxınlaşıb. Bir insan nə zaman ahirət üçün hazırlaşacaq? Bugün tövbə etmirsə, nə zaman tövbə edəcək? Bir insan hər zaman öz nəfsini hazırlamalıdır. Yaxşı əməllərlə. Çünki bu dünya ayrılıq yeridir. Bu dünyada hər kəs bu dünyadan ayrılacaq. Ahirət isə bizə hər gün yaxınlaşır, hər gün ömrümüzdən gedir. Bəs o gün üçün biz nə hazırlamışıq? Bu dünyadan başqa bir dünyaya köçəcək. Hansı əməllərlə köçəcək? Ona görə də insan hər zaman sözündə, əməlində Allahdan qorxmalıdır. Bir insan fəxr eləməklə, bu dünya üçün, bu dünya mal dövlət üçün fəxr eləmək, bu dünyaya görə sevinmək, bu dünyaya görə fəxr etməkdən çəkinməlidir. Çünki bu dünya burada qalacaqdır. İnsan heç zaman dünyaya görə qürurlanmalı deyil. Bizim sonumuz arxamızda bizi məzarlıq gözləyir. O gün sıxıntı günü, üzüntü günüdür. O gün üçün nə hazırlamışıq, hansı əməllərimiz var? Biz onu heç düşünürükmü? Qəbir insanın əməl sandığıdır. O gün üçün nə hazırlamışıq? Ey Allah'ın qulları, bilin ki, insanın ən dəyərli şeyi onda olan ömrüdür. İnsan ömrünü faydasız bir şeydə sərf edirsə, artıq o ən dəyərli neyməti itirmiş sayılır. Siz nəyə görə, ey insanlar, deyə çəkinmirsiniz iblisə itaat etməkdən? Hansı ki, iblis hər zaman çalışır ki, insan öz nəfsini sevsin, öz nəfsinin istəklərinə tabi olsun. Nə zamana qədər iblisin vəsvəsəsini doğru sayacaqsan, ey insan? Ömrümüzdən hər gün keçib gedir, artıq nə qalıb? Allahla qarşılaşacaq günü nə hazırlamışıq? Hansı əməllərimiz var? Ona görə də bir insan hər zaman düşünməlidir. Axirət günü hazırlaşmalıdır, əməllərini gözəlləşdirməlidir. Allah təala bizləri bağışlasın, əff eləsin. Ya Zəlcəlal və İkram, Ya Hayyu, Ya Qayyum, Ya Erhamer Rahimin, Mərhəmətli Rəhimli olan sənsən, ey Rəbbimiz. Ey uca ərşin sahibi, zəngin olan sənsən. Ey bitməz xəzinələrin sahibi, hər şeyə qadir olan sənsən. İbadət edilməyə layiq olan sənsən. Ey göylərin, yerlərin nuru, kömək istənilməyə layiq olan sənsən. Ey Rəbbimiz, ey tək olan, doğmayıb doğulmayan Rəbbimiz, sən bəndlərini çox sevən və çox bağışlayansan. Ey Rəbbimiz, bizlərdə ən dəyərli olan tək sənin sevgindir. Bu sevgiyə görə bizləri bağışla, əff elə bizləri. Hesab günü yaxınlarımızı və bütün möminləri əff elə, hesabımızı asan elə, ey Rəbbimiz. Bizlər acizliyimizi etiraf edərək qapına gəldi, ya Vadud. Sevməyə, sevilməyə layiq olan sənsən. Ey Rəbbimiz, valideynlərimizi qoru, onlardan razı qal. Soru-sualsız cənnətinlə mükafatlarını onları, dünyadan köçmüş bütün müsəlmanların yerini cənnət eylə. Bizim də dönüşümüz sənədir. Cənnətdən layiq olan kəslərdən elə bizləri. Ey Rəbbimiz, bağışla bizləri. Ya Əhəd, Ya Ələ, Ya Əkram, Ya Əvvəl, Ya Bər, Ya Basir, Ya Təvvab. Sənin bütün gözəl adlarınla səndən istəyirik. Sənin gözəl adlarınla səndən istəyirik. Göz yaşları içərisində qapına gəlmişik. Bizləri boş çevirmə. Bütün etdiyimiz dualarımızı qəbul eylə, ey Rəbbimiz. Qəzəbindən və qəzəbindən düçar edici əməllərdən qoru bizi, ya Mənnan, ya Zəlcəlal və İkram. Sənə qarşı həmişə gözəl zəndə olmağı bizə bəxş eylə. Sənə hər işimizə təvəkkül etməyi bizə nəsib eylə. Sənə dost doğru ümid edən bəndələrinə elə bizləri. Sən bizim ata-anamızı soru-sualsı birbaşa cənnətə girməyi nəsib eylə. Ey Rəbbimiz,
Biz nur üzlü Peygamberimiz sallallahu aleyhi ve sellem Firdevs cennetine bir yolda olmağı nəsib eylə. Onun mübarək əllərindən, Kövsər hovzunun suyundan içənlərdən eylə bizləri. Ey Rəbbimiz, ey bitməz xəzinənin sahibi, bütün nemətləri səndən bilirik. Heç bir nemətini inkar etmirik. Səndən çox razıyıq. Ruzumuzu bol və bərəkətli eylə. Ey göylərin, yerlərin nuru. Ya mucib, ya qarib. Ey duaları qəbul edən. Bütün etdiyimiz dualarımızı qəbul eylə, bərəkət, rəhmət, fəzlət və ruzu qapısını üzümüzü aç. Səndən üz çevirməyən sabit qalan xoşbəxtlik diləyirik. Bizə yaxşılarını, nemətlərini artır, əksitmə. Ey Rəbbimiz, bağışla bizləri.